Daxili İşlər Nazirliyi, Qida Təhlükəsizliyi Agentliyi və İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin mütəxəssislərindən ibarət monitoring qrupları tərəfindən Bakı şəhərində, eləcə də Respublikanın digər şəhər və rayonlarında fəaliyyət göstərən şənlik mərasimləri təşkil edən obyektlərdə nəzarət tədbirləri davam etdirilir. Monitoring qrupları şənlik mərasimlərinin keçirildiyi obyektlərdə Nazirlər Kabinetinin müəyyən etdiyi şərtlərə əməl olunmasına nəzarət edirlər. Müvafiq monitoring mübahə hazırda olduğumuz ictimai yaşayış obyektində stolların düzülüş qaydası, işçilərin, eləcə də qonaqların COVID pasportunun və ya immunitet sertifikatının olub-olmaması yerindəcə yoxlanılır. Edilmiş monitoring nəticəsində ciddi qanun pozuntusu aşkar olunmamış, baş vermiş, yol verilmiş xırda nöqsanlar aradan qaldırılmışdır. İyulun 13-də keçirilmiş monitorinqlər zamanı şənlik mərasimlərinin icazə.egov.az portalında qeydiyyatdan keçirilməsi, tədbir təşkil edilən məkanların ərazisi, stollar ətrafında və arasında məsafə, İşçi heyətin müvafiq vasitələrlə təmin olunması, qonaqların COVID-19-a qarşı peyvənd edilməsi və ya sağalaraq immunitetə malik olması barədə təsdiq edici sənədin mövcudluğu və s. məsələlər araşdırılıb. Bütün işçi kollektivimiz, ofisantlar, aşbaz heyəti, hamısı qoruyucu əlcəklərdən, maskalardan istifadə edirlər. Biz onlardan biz işçilərimizi təlimatlandırırıq. Pandemiyaya qarşı mübarizə aparıq hal-hazırda. Araşdırma zamanı şənlik mərasimlərinin keçirildiyi bir sıra məkanlarda tələblərin pozulması halları müəyyən edilib. Monitoring qruplarının toy sahibləri ilə apardığı profilaktik izahatdan sonra bu cür hallar aradan qaldırılıb, toy mərasimlərinin qaydalara uyğun keçirilməsi təmin olunub, monitoring qrupları tərəfindən yeni ailə quranlara hədiyyələr təqdim edilib. Şənlik mərasimləri təşkil edən vergi ödəyicilərinin və vətəndaşların bir daha nəzərinə çatdırılır ki, müəyyən edilmiş qaydalar və şərtlərə əməl olunmalıdır. Bu qayda və şərtlərə riayət edilməsi isə sağlamlığın qorunması üçün vacib əməllərdəndir.